بسم الله الرحمن الرحيم. Enes bin Malik radıyallahu anhu rivayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem böyle buyurdu: La yu'minu ahadukum hatta yuhibbu li ahihi ma yuhibbu li nafsihi. Sizden biriniz özü için istediğini kardeşi için de istemeyince iman etmiş sayılmaz. Hadisi Buhari rahimehullah rivayet etmiştir. Bakın aziz müslümanlar, burada Peygamber sallallahu aleyhi ve sellem çok mühim bir noktaya dikkatimizi çekir. O da müsəlmanın özü üçün istədiyini qardaşı üçün də istəməsidir. Həqiqətən də belədir. Əgər sən hər hansı bir dünya və ya axirət məsələsində xeyir üzərindəsənsə, qardaşın üçün də bunu istəməlisən. Həmçinin qardaşını hər hansı bir xəta üzərində görürsənsə, çalışmalısan ki, onu həmən o xətadan çəkindirəsən, o xəta üzərində qalmasın. Çünki sən özün üçün bu xətanı istəməzsən. Bu xətanın üzərində qalmağı istəməzsən. Əgər sən bir xəta etdikdə, istəyərsən ki, səni hər hansı bir qardaşın o xətadan çəkindirsin. Və sən başqaları üçün də bu cür davranmalısan. Həmçinin hər hansı bir qardaşı xeyir üzərində gördükdə, çalışmalısan ki, o xeyir üzərində davamlı olsun, geriyə düşməsin. Və bu, müsəlmanın, möminin, qəlbinin, sinəsinin salamatlığındandır, əziz müsəlmanlar. Və burada bir məsələni də diqqətə almaq lazımdır ki, burada Peyğəmbər sallallahu aleyhi və səlləm dedikdə ki, iman etmiş sayılmaz, iman etməz. Burada kamil imandan gedir söhbət. Yəni, bir müsəlman özü üçün istədiyini, qardaşı üçün də istəmirsə, deməli o kamil iman sahibi deyil. Onun imanı kamil deyil. Kamil müsəlman bu cür olmur. Kamil iman sahibi, kamil müsəlman özü üçün istədiyini qardaşı üçün də istəyir. Özü üçün istəmədiyini qardaşı üçün də istəmir və bu yolda çalışır. Uca Allah bizləri eşidib faydalananlardan etsin. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuh.